Seyirciler, Azerbaycan Radyosu'nun efirinden yeniden sizinle Muğam Dünyamız programında görüşürük. Yine de ayrılık, yine de hicran çekip kılıncını kesti yolları. Bəli, ayrılık yine de Azerbaycan medeniyetine yüz veren bir itkiyle neticelendi. Bir ustad sənətkarımızı da itirdik, ama o cismen bizden ayrıldı. Ruhen həmişə xatirəsi əziz tutulacaq və səsi daim Azərbaycan musiqi mədəniyyətinin səmalarında pərvaz eləyəcək. Ay, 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 ay.
Eminim ki, bu sesin sahibini sənətsevərlər yaxşı tanıdı və indi bu səsi eşidincə hər kəsin dilindən bir nida düşdü. Allah rəhmət eləsin. Azərbaycan muğam ifaçılığı sənətində xalq artisti, şöhrət orcendi, şərəf nişanlı, prezident təqayüçüsü, professor Canəli Əkbərovun öz yeri, öz dəstixətti var. Bəli, mən bugün də Canəli müəllim haqqında elə bizimlə olurmuş kimi danışacağım. Çünki belə sənətkarlar heç vaxt ölmürlər. Onlar daim xalqın qəlbində yaşayır və yaşayacaq. Bu yerdə ölməz Seyid Əzimin misraları keçir fikrimdən. Dünyaya gələn getmək üçündür. Bu nə qəmdir? Bir fikr elə gör, xilqət-i aləm nə üçündür? Bəli, əgər dünyaya gələn getmək üçündürsə, demək, firqət-i aləm əməllərin əbədi yaşar bir məkanıdır. Elə Canəli Əkbərov da əməlləri ilə, səsi ilə və o səsinin fövqündə ruhumuza xoş ovqat qatan, xoş avazı ilə daim ürəklərdə yaşayacaq. Thank you.
Bugün Muğam Dünyamız proqramını biz Canəli Əkbərovun əziz xatirəsinə həsr etmişik. Amma illərdən bəri tanıdığım, ailəmizə də doğma olan, sənətkarların da yaxın dostu olan və Azərbaycan ifaçılığında öz yeri, öz dəsti xətti olan bu insan haqqında xatirə verilişi hazırlamaq mənim üçün o qədər də asan deyil. Çünki vaxtilə biz Canəli müəllimlə neçə-neçə verilişlərdə həmsöhbət olmuşduq, onun neçə-neçə tövsiyələrindən bəhrələnmişdik və bugün biz onun haqqında xatirə verilişi hazırlayırıq. Əlbəttə, bu da həyatın bir qanunudur. Bu yerdə bir el bayatısı da düşür yadıma. Su gələr, axar gedər, bəndləri yıxar gedər, dünya bir pəncərədir. Hər gələn baxar gedər. Amma yox, bu pəncərədən sadəcə baxıb getməyənlər, bu dünyada öz dünyalarını yaradanlar və başqalarını da özlərinin bu sirli, sehirli dünyalarına aparanlar var. Kimi səsi, kimi sözü, kimi bəstəsi, bir sözlə. Hər kəs öz əməli, öz işi ilə bu dünyanı yaradır. Bu dünyanın ən müqtədir sakinləri də elə sənətkarlardır. Məhz sənətkarlar öz sənətinin sayəsində dünyada əbədi yaşarlıq qazanır və bu dünyanın sakinlərini öz sənət dünyalarına da mənən dəvət edirlər. Canəli müəllim də cismən aramızda olmasa da, daim onun sənətindən insanlar bəhrələnəcək və o özünün möhtəşəm səsi ilə, yadda qalan, sevilən səsi ilə insanları mənən öz sənət dünyasına, öz səsinin sehrinə qərq edəcək.
Azerbaycan Radyosu. İfaçılığına dərindən bələd olan Canəli müəllimin yaradıcılığının bir şaxəsini də onun pedagoji fəaliyyəti təşkil edir. Uzun illər Azərbaycan Mədəniyyət və İncəsənət Universitetində Muğam Sənəti Kafedrasına rəhbərlik eləyən Canəli Əkbərov neçə-neçə tələbələrin yetişməsinə təkan vermiş və odur ki, onun tələbələri Azərbaycan Muğam İfaçılığında indi öz sözünü deyən sənətkarlardandır. Bu yerdə Canəli müəllimin Muğam haqqında bir düşüncəsini sizə təqdim edəcəyik. Vaxtı ilə muğam dəstgahlarımız haqqında hazırladığım verilişlərə tez-tez Canəli müəllimi dəvət edərdim və o da muğamlar haqqında öz bilgilərini, öz düşüncələrini Azərbaycan Radiosunun efirindən dinləyicilərimizlə bölüşərdi. 2014-cü ildə Rast dəstgahı haqqında hazırladığım verilişdən Canəli müəllimin Rast muğamı haqqında fikirlərini indi xatirəyə dönən o səsdən eşidək. Mən ilk dəfə rast muğamını rəhmətli Məmmədağa Muradov. Tarzan. Bəli. O dövrdə biz bir də işləmişik Tələt Bakıxanovla Azərbaycan Radiosu üçün rast muğam dəstgahını. Bəli, rentaldırmışdınız. Dəstgah halında olmasa da, onu mən Ərak şöbəsinə qədər oxudum. Sonra Melodiya firması gəldi. Melodiya firmasının təşəbbüsü ilə bizim o vaxtki Mədəniyyət Nazirliyimizin təkidi ilə mən rast muğam dəstgahını plastinka yazırdım. O vaxt Bəhrəm Mansurovun yaratdığı ansamın tərkibində Sərvər İbrahimov və Elman Bədəlov məni müşahidə edədi. O da qramofon valındadır. Amma mən deyərdim ki, 2002-ci ildə Respublika Sarayında, indiki Ulu Öndərimizin adını daşıyan bir sarayda mənim solo konsertim oldu Əhməd Bakıxanov adına ansamblın müşayiəti ilə. Mən o ansamblın müşayiəti ilə rast muğam dəstgahını oxudum. Çox yaxşı, elə bizim bu gün verilişdə səsləndirdiyimiz də məhz həmin rast dəstgahının ifasıdır. Elə veriliş boyu dinləyicilərimiz bu ifanı eşidəcəklər. Canəli müəllim, sizin də maraqlı söhbətinizin şahidi olacaqlar.
Muğam ifaçılarının bir ümidə cəhəti onların klasik poeziya ilə bağlılığıdır. Bu mənada da Canəli Əkbərov klasik poeziyanın yaxşı bilicilərindən idi. Əsasən Məhəmməd Füzuli, Seyid Əzim Şirvani, Əliağa Vahid və bu silsilədən olan klasik şairlərimizin qəzəllərinə müraciət edirdi. Molla Pənah Vaqif haqqında hazırladığım bir verilişə də yenə Canəli müəllimi dəvət etmişdim və Vaqif poeziyası haqqında maraqlı fikirləri ilə, düşüncələri ilə o verilişdə öz sözünü dedi. Həmin veriliş Azərbaycan Radiosunun fondunda qorunub saxlanılır. Belə bilirəm ki, bir xatirə olaraq o verilişdən də Canəli müəllimin xatirə səsini eşitmək yerinə düşər. Mən bugün çox sevinirəm ki, biz klassiklərimizi yaddan çıxartmırıq. Bu baxımdan Azərbaycan Radiosunun rolunu qeyd eləməmək biraz insafdan kənar olardı. Ona görə Molla Pənah Vaqifin bədii ədəbi irsindən söz açıb dilə gətirmək xoşdur. Mən Muğam Sənəti üzrə Mədəniyyət və İncisənət Universitetində kadr müdürüyəm. Mən körpə vaxtımdan Molla Pənah Vaqifin qəzəllərinin qoşmalarının aşığı olmuşam. Atamdan eşitdiklərimi, sonra Xan Əmidən eşitdiklərimi özəlləşdirməyə başladım. Mənim yadımdadır, Xan Əmi bir təsnif var, istəsən məhv olsun bir sütun dağı, əl götür şirindən etmə sorağı. Bu adda bir Şahiyyahan Bəstəngər şöbəsində bunu oxumuşdu bu təsnifi və orada Molla Pənah Vaqifin bir qəzəli var, onu oxumuşdu. Qəzəl nə idi? Mehribanlıq görməyib bir məhlikadan küsmüşəm. Gündə 100 al eyləyən qəlbi qaradan küsmüşəm. Şəninə dedim şirin söz, bir şey ondan dalmadım. Bu səbəbdən ağlı şəkkər dili rübadan küsmüşəm. Axıra deyir ki, gördüm əvvəlki binasın yarlıq etmək deyil, Vaqifa, əsli budur, mən bu binadan küsmüşəm. Onu rəhməti Xan əmi elə gözəl oxuyurdu ki, Molla Pənah Vaqifin bəs olan qədər qoşmaları var, bəs olan qədər qəzəlləri var. Molla Pənah Vaqifin qəzəllərindən biz tədris metodikasında ondan istifadə edirik. Muğam metodikasından dərs keçəndə onlardan mütləq mənada tələbələrə təlqin edirik. Molla Pənah Vaqifin dili aydın, sözü aydın, fikri aydın bir şairimiz olub. Nisbin əhval ruhiyyəli bir şair olub, onun sözlərindən bəlli olur. Ona görə biz sevinirik ki, bizim millətimizin belə şairi olub. Biz onların qədrini bilmədiyi necə ki siz bilirsiniz. Odur ki, mən sevinirəm ki, bugün Vaqif haqqında danışanda onları deməyə özümə borc bilirəm. Vaqif həqiqətən gözəl şair olmaqla nisbin əhval ruhiyyəli bir şair də olub. O baxımdan onun qoşmalarında, qəzəllərində mənim fikrimin tamlığı duyulur. Molla Pənah Vaqifin qəzəllərinin məhəbbət üzərində qurulması da göz qabağındadır. Mən Molla Pənah Vaqifin bir qəzəlindən istifadə edib ona bir gözəl rəngarəng musiqi yazdım, bir muğam üzərində bəstələdim. Vaqifə öz insanlıq borcumdan pay vermək istədim. O yazır ki, bir bəyaz gərdənli, mərmər sinəli, gərdəninə qurban minalar olsun. Üzü tər, çıqqalı, siyah tellərin sədiqəsi, yaşılbaş sonalar olsun. Sonda deyir ki, nə eləmişəm sənə, ey keçmiş siyahim, sən məndən küsmüsən, ey qibləgahim. Öldür məni, gər var isə günahım, al qanım əllərdə hənalar olsun. Vaqif canan ilə tən oldu ara, sən mənim təbibim eylə bir çara. Bir qafiyə düzət göndər o yara, bəlkə dərdimizə dəvalar olsun. Bir bəyaz gərdəni, mərmər sinəli, gərdəninə qurban minalar olsun. Bir bəyaz gərdəni, mərmər sinəli, gərdəninə Yeah.
nesi yaşıl baş sonalar olsun. Sevgisi yaşıl baş sonalar Dünyamız programında Azərbaycan muğam ifaçılığında öz yeri öz dəstixətdi olan Canəli müəllimi xatırlayırıq. Amma Canəli müəllim də həmişə unudulmaz sənətkarları xatırlayırdı, onlarla bağlı düşüncələrini, xatirələrini söyləyirdi. Təəssüf ki, bugün onun haqqında xatirə danışılır. Əlbəttə bu da həyatın bir qanunudur, bir el bayatısında belə deyilir. Əzizim olmayaydı, saralıb solmayaydı, bir ayrılıq, bir ölüm. Heç biri olmayaydı. Elə bu bayatıdan sonra Canəli müəllimin oxusunda çoban bayatını dinləmək elə bilirəm ki, bir daha sənətkarın ruhunu şad eləyəcək və bu xatırlamaya bir xüsusi ahəng qatacaq. Ya! Sövdələr, gülər,
Değerli dinleyiciler, bugün Muğam Dünyamız programında biz Can Ali Əkbərovun əziz xatirəsini andıq. Əlbəttə, sənətkardan bizi cismən cəmi bir neçə gün ayırır. Düşünürəm ki, Can Ali müəllimin bu cismani ayrılığı onu əbədi yaşarlığa aparan bir yoldur. Çünki neçə-neçə sənətkarlarımız məhz bu yolun yolcusu olublar. Cismən olmasalar da, ruhən həmişə xalqın yaddaşında yaşayıblar. Nesillerin mənəvi dünyasını zənginləşdiriblər. İfaçılıq sənətimizi, musiqimizi, ədəbiyyatımızı daim öz ruhları ilə rövnəqləndiriblər. Məhz Can Ali müəllim də belə sənətkarlardandır. Necə ki, Səməd Vurğun Ölməz Üzeyir bəyə həsr etdiyi şeirində yazırdı. Ölüm sevinməsin qoy, ömrünü vermir bada, el qədrini canından daha əziz bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Azərbaycan mədəniyyət tarixində adı, yeri, imzası, mövqeyi olan hər bir sənətkar xalqını və sənətini sevərək yaşayır. Sevərək o sənət incilərini yaradır. Odur ki, sevərək də ürəklərdə qalır. Məhz Can Ali müəllim də belə simalardan, belə sənətkarlardandır. Ustadın səsi onu daim yaddaşlarda yaşadacaq, nəsillərdən nəsillərə, əsrlərdən əsrlərə aparacaq. Odur ki, verilişimizin sonunda bir daha bu müqtədir səsi dinləyərək deyirik, ustad, ruhunuz şad olsun. İstəyirli dinləyicilər, sizlərdən isə yeni görüşlər ümidi ilə ayrılırıq. Sağ olun, sağlıqla qalın. Dinləyicilər, verilişin müəllifi və aparıcısı Səadət Təhmirazqızı, rejissor isə Oqtay Hüseynov idi.